Müğənni və bəstəkar Elza Seyidcahan sənətçi Fədayə Laçının ad günü mərasimində iştirak edən tanınmış simalar arasında olub. Gecədə sənət dünyasının bir çox nümayəndəsi bir araya gələrək Fədayə Laçının özəl gününü birlikdə qeyd ediblər. Elza Seyidcahan da gecəyə qatılaraq həmkarını təbrik edib və xoş arzularını çatdırıb. Rəngarəng görüntülərin yaşandığı ad günü məclisində qonaqların səmimi münasibəti diqqət çəkib. Fədayə Laçın isə bu özəl günündə yanında olan dostlarına və sənət yoldaşlarına təşəkkürünü bildirib. Gecədən paylaşılan görüntülər sosial şəbəkələrdə də maraqla qarşılanıb. Elza Seyidcahanın da iştirak etdiyi bu ad günü məclisi yadda qalan görüntüləri ilə diqqət çəkib.